Bu ev sanki zamanın donduğu bir səhnədir. Divarları danışır ama sözsüz. Kapının cırıltısı sanki içimdeki feryadı seslendirir. Pəncərədən əsən soyuq külək təkcə otağı deyil, ruhumu da üşüdür. Mən tək deyiləm əslində, xatirələrin əsiriyəm. Bu masadaki fotoya baxanda əllərim titriyir. Çünkü oradaki gülüşler geri dönmür. Bu ev əvvəllər işıqlıydı. İndi isə yalnız suskunluğun ve istirabın mekanıdır. Daha köynəyimi ütüləyən yox. Ayaqqabımı səliqə ilə cütləyən yox. Qar yağanda bu evi isidirdi nəfəsin. İndi soyuqdur mənimlə. Üşüməyən yox. Qəlbim yaralıdır, dərman verən yox. Bu dünyada artıq məni düşünən yox. Arada divarlara baxıb səslənirəm, səsimə cavab verən, üzümə gülən yox. Bu yataq çox soyuq, yorğan, isitmir. Çünkü bu yorğana daha bürünən yox. Nə kamin, nə ocaq. Doğrudan isitmir. Nə alov yandıran, nə od püskürən. Yox. Paltarı yuyub ipdən asanım yox. Yemək pişirib dadını sevdirən yox. Gəlişinə inanmıram. Gümanım yox. Kaş yaşamazdım. Ölsəm götürən yox. Bu ev hələ də bizimdir. Dağınılığına, kədərinə baxma. Hər güşəsi bir xatirədir. Hər kölgəsi bir izdir. Bəlkə sən dağıdırsan, amma mən toplamaqla yaşayıram. Mənim üçün bu divarlar susmur, danışır. Mənim üçün burada hələ də sən varsan. Mən bu xatirələri qoruyuram. Çünki onlar bizim son nəfəsimizə qədər yaşayacaq. Bu evdə bizim xatirəmiz var idi. Kiçik bir ocaq qurmuşduq özümüzə. Hisslərimiz istəyimizə yar idi. İşıq verdi qaranlıqda gözümüzə. Kim istərdi səni qoyub gedəydim. Hər xatirəni yaddaşımdan siləydim. Axı necə qürurumu əzəydim. Həsrət dolu gözlərinə bəzəydim. Gedərkən ömründən gizli ağladım. Gözümün önündən gör nələr keçdi. Sanki bir eşq kitabını bağladım. Niyə ayrılıq üçün talih bizi seçdi? İndi özümüz üçün yaşamalıyıq. Əzizim, buna yaşamaq demək olarsa, qəlbimizdə bu yükü daşımalıyıq. Yenidən başlasaq, buna başlamaq demək olarsa. Bu ürək sənindir. Mən dağıtsam da, sən toplasan da, hər döyüntüsü yalnız sənin adını pıçıldayır. Və hər gün son nəfəsim sübh şəfəqlərinə qarışanda
qızaran üfüqlərdə görünən hər işıq sənin adını yazacaq.